Türkiye'den ve Amerika'dan yeni haberlerim Atvi Magazin olardı. Çalışkan müğənnidən iddialı Hollywood sayağı layihə. Yeni mahnıdır Hollywood sayağı. Türklərdən ifa etdiyim ilk mahnı. Musiqisi və sözləri Sezgi Keskinə aiddir. Aranjman Sönər Qıvanc. Mahnının adı Hadi Oradan. Sevgiymiş, aşkmış, hadi oradan. Hepsi palavra. Gönül bu söz dinlemez ama aptal değiliz ya. Sevdanın Amerika kəlməsini dilindən düşməməsinin səbəbi isə təklif də onlardan oldu ki, yəni mahnının son tamamlama işləri Amerika'da olsa daha güzel olar. Fikirləşdim, niyə də olmasın? İhanəti giymişsin, üzərinə yakmışsın yalancı. Ateşinlə aşkın gözü kör sanmışsın, ama çok yanılmışsın. Bu ləhə istedadlı ifaçıya heç də ucuz başa gəlməyib. Əsas məsələ, yəni ki, ən çox maraqlı olan məsələdir. Deyilənlər əslində realdır. Yaxşı iş həmişə özünün çəkisi olur. Qiymət açıqlamayacağım, çünki heç vaxt bunu etmirəm, sevmirəm də. Ətək-ətək pullar gedir. Həmişə gedir. Yəni ki, yaxşı iş üçün həmişə bunu etmək lazımdır. Bu mahnı Türkiyədə səslənəcəkmi? Hər şey ola bilər. Bu hələ ki ilk addımdır. Sevgiymiş, aşkmış, hadi oradan, hepsi palavra. Gönül bu söz dinləməz ama aptal değiliz ya. Hər zaman kliplərində fərqli obrazlar yaradan məşhur ulduz, görəsən bu dəfə hansı cildə olacaq? Tango ifaçısı olmuşam, rəqs eləmişəm, ondan sonra tıq-tıq xanım olmuşam. Yəni bir çox obrazlarda məni Glamur xanım, nə bilim, Dəlisov qız, nə bilim, nə hər cür obrazlarda olmuşam. Biraz da agresiv mahnıdır. Yəqin ki, klipində agresiv bir xanım olaram. Bilmirəm ki, görək rejissor bunu necə görəcək. Artıq yabancısın, benim için sonu belli çoktan. Hikayemizin hiç bir şey kalmadı aramızda acıdan başka. Agresiv mahnı oxusa da tamaşaçı qarşısında hər zaman sakit görünən müğənni bu dəfə görünməyən tərəflərindən danışdı. Sakitəm, amma bəzən olur ki, özüm-özümü tanımıram. Bax, bu hallarım olur. Agresiv sevdanı görmək üçün biz nəyin əməliyik? Siz onu istəndirməlisiniz. O deri, istəndirsəm səni, nəyin yersən mənə? O hərdən olur, o da iş prosesində olur ki, bir də görsən ki, insan özünü idarə edə bilmir. Bu hallar məndə də olur. Kürtü ilə ağlamalıyam ki, o stresdə, o əsəbi olan halda ki, mən rahatlanım. Yoxsa başıma hava gələ bilər. Bu hələ harasıdır. Yahyayevadan aparıcılara bir çağırış var. O artıq balaca və sakit sevda kimi təqdim olunmaq istəmir. Mən istəməzdim də, məni elə təqdim eləsinlər. Düzdür, indi deyəcəklər ki, biz səni belə görürük də, yəni ki, sakit təbiətli olmaq, nə bilim, nə bilim. Hərdən hə, xoşuma gəlmir. Elə böyüməmişəm, elə balaca qalmışam. Elə, hərdən elə təqdimatlar olur ki, düzdür, çox sağ olsunlar, məni istədiklərindən belə əzizləyirlər, sığallayırlar, elə təqdim eləyirlər. Amma hərdən baxıram, deyirəm ki, elə bil ki, mən böyüməmişəm də, elə balaca sevdə qalmışam. Seva, sənin bu istəyini mütləq nəzərə alarıq.